Son zamanlar ölkə ərazisində müxtəlif yaş kateqoriyasına aid şəxslərlə sosial şəbəkələrdə tanış olub, onlara məxsus foto və video görüntülərini əldə etdikdən sonra müxtəlif platformalarda yayacaqları hədəsiylə pul tələb edilməsi hallarına tez-tez rast gəlinməkdədir. Vətəndaşlarımızdan bu kimi hallarla qarşılaşdıqda dərhal hüquq mühafizə orqanlarına məlumat vermələrini xahiş edir və bildiririk ki, müraciətləri üzrə konfidensiallıq təmin edilməklə həmin şəxslərin cinayət məsuliyyətinə cəlb edilməsi üçün bütün lazımi tədbirlər görüləcəkdir. Unutmayaq ki, cinayətin qarşısını almaq onun nəticələrini aradan qaldırmaqdan daha asandır.